Şamaxıda ayağını çölə çıxararaq avtomobil idarə edən sürücü və sərnişini həbs edilib. Digər hərəkət iştirakçıları üçün təhlükə yaradan şəxslərin bu hərəkəti narazılığa səbəb olub. İctimai qaydanı pozan sürücü 21 yaşlı Səyyad Pənahov, sərnişini 22 yaşlı Səxavət Nəzərov saxlanılıb. Məhkəmənin qərarı ilə həmin vaxt sərxoş vəziyyətdə olan Səyyad Pənahovun sürücülük hüququ 2 il müddətinə məhdudlaşdırılmaqla 15 sutka, Səxavət Nəzərov isə 10 sutka inzibati qaydada həbs olunub.